Nəyimə lazımdır dağların başı? Dağların başında çən olmalıdır. Əgər düzgün saysaq dünyanın yaşı, yarıya böləndə tən olmalıdır. Güllərin üstündə səhərin şehi, düzlərdə dolaşan küləyin mehi, dərdinin dilinin ucunda ehi, sevən ürəklərdə qəm olmalıdır. Ləkələr tutubdur ay işığını, biraz itiribdir yaraşığını, sevginin həsrətlə qarışığını görsən tellərində dən olmalıdır. Yüzünün ağlını alıb yüzünün, sevgi kör qoymayıb kimin gözünü, sevənin dilində bütün sözünün əvvəli, axırı sən olmalıdır. O heç sevə bilməz ürəyi daşsa, hövsələsi çatmaz səbri daşsa, mənim gözlərimdə bir həsrət yaşsa, sevənin gözləri şən olmalıdır.